Birinci elə bir ki, sıra kimdədirsə o cavab verir. Digərləri cavab verə bilməz. Birinci sən. Vizual informasiya nədir? Bir addım qabağa gəl. Deməli, toxunmaq informasiyası hansıdır? Bir addım gəl. Deməli, eşidirsən hansı informasiyası? Bir addım gəl qabağa. Yemək yiyirsən hansı informasiyadır? Yəni? Aferin, bir addım qabağa gəl. Sən əyləş yerə. Sən. Deməli, informasiya sözünün mənası nədir? Biraz yada salıram, məlumat. Məna, xəbər. Aha, düzdür, gəl. Sən. Deməli, alqoritm nə deməkdir? Həyəcan alqoritm. Bir addım gəl qabağa. Sən. Monitor nə üçün istifadə olunur? Aferin, bir addım qabağa gəl. Klaviatura nə üçündür? Yazmaq. Aferin, bir addım qabağa. Sistem bloku nə üçündür? Kompüterin yaddaşı. Aferin, orada yerləşir. Sonra, bəs nə üçündür? Yaxşı, eyb yoxdur. Gəl qabağa. Şimdi sən. Sican nə üçündür? Oynatmaq. Yəni, düz başa salırsan, əslində düz demirsən. Sən, deməli, əgər sən saada baxırsansa, mənbə saatdir yoxsa sən? Saat. Bir addım qabağa gəl. Əgər sən zooparka getmirsənsə, mənbə heyvanlardır yoxsa sən? Heyvanlardır. Bir addım qabağa gəl. Şagird müəllimə dərs danışırsa, mənbə şagirddir yoxsa müəllim? Yaxşı fikirlər. Mənbə şagirddir. Aha. Şagird mənbədir, yoxsa müəllimdir mənbə? Yaxşı fikirlər. Şagird müəllimə dərs danışırsa, hansı mənbədir? Mənbə. Şagird. Daha çalışdım, əyləş. Aha. Sonra. İnformasiyanın neçə növü var? Əyləş. İnformasiyanın neçə növü var? Gəl, bir addım qabağa. Aha, hazırsınız. Demək, kompüterin neçə əsas hissəsi var? 4. Bir addım qabağa gəl. Sonra, əşyanın nəyi var idi? Rəngi forması. Aferin, bir addım qabağa gəl. Deməli, sən televizora baxırsansa, hansı iki informasiyanı alırsan, ikisi nə deməlisən? Baxırsan, hansı informasiyalar alırsan? Göz. Sonra, göz, yəni vizual, sonra? İşitmə. Aferin, gəl. Bərabərləşdiyiz. Siz daha tez çatırsınız yəqin ki. Əgər mən deyirəm ki, deməli, yayda çox soyuq olur. Doğru mülazədə yoxsa yalan? Mən deyirəm ki, kitab yazmaq üçündür. Doğru mülazədə yoxsa yalan? Yalan. Gəl qabağa. Mən desəm ki, deməli, lövhə oxumaq üçündür. Hayır. Yəni, yalan mülazədə. Bura gəldilər. Aha, hazırsınız. Deməli, sən əgər svetofora baxırsansa, oradan hansı informasiyanı alın? Yəni, vizual, gəl. Sən əgər mahnıya qulaq asırsan, hansı informasiyaları alırsan? Səs. Aferin, gəl. Əgər sən yemək yiyirsən, hansı informasiyanı alırsan? Gəl. Maşallah. İndi siz 300-də keçin yerə, 300-də birinci yerəsiz. Yadda saxlayın. Hazırsınız, digər komanda. Səndən başlayıram. Monitor nə üçündür? Bir addım gəl. Klaviatura nə üçündür? Əyləşirə. Klaviatura nə üçündür? Yox, klaviatura olmamış biz kompüterdə nə eləyə bilməliyik? Klaviatura nə üçündür? Əyləş. Sən də klaviatura nə üçündür? Nə üçün? Ay, uşaqlar, niyə öyrənməmsin? Klaviatura baxmaq üçün deyil, yazmaq üçün. Sən get, sən əyləş. Tez-tez.
Yok sen niye? O monitor ne içindir? Monitor olmamış niye bilmərik biz? Bayağı deyirdin. Yazılır. Monitorsuz, eyləş. Deməli, eşidirsən hansı informasiyadə? Gəl bir addım qabağa. Deməli, toxunursan hansı informasiyadə? Yəni, taktil. Gəl. Klaviatura nə üçündür? Nə üçün? Yaxşı fikirlər. Sanki. Əyləş səndə. Klaviatura. Qarışdırdın, əyləş. Deməli, indi o biri komandadan qalib gələn olmadı deyənə, sizin aranızda bir nəfər qalib seçəcəm. Deməli, səndən başlayırıq. İnformasiya sözünün mənası. Məlumat, xəbər. Gəl qabağa. Aha, sən. Mənə alqoritmə ait bir misal göstərə bilərsən. Ümumiyyətlə, alqoritm nə deməkdir? Məlumat, xəbər, bilinç. Alqoritm özü nə deməkdir? Əyləş. Alqoritm nə deməkdir? Əyləş. Alqoritm nədir? Aferin. Gəl sən ortaya. Uşaqla alqışlayın yoldaşınızı. Aferin. Sizin üzrə.